Natiq Tanrıverdiyev düz 4 ildir ki, məhz bu anı səbirsizliklə gözləyirdi. O, bu vaxta qədər 6 nəfər ailə üzvü ilə birlikdə valideynlərinin evində yaşayırdı. Bugündən isə artıq 3 otaqlı mənzilin sahibidir. 2017-ci ildən Xətai rayonundan mənzil növbəsində dayanmışdım. Belə tezliklə bizi mənzillə təmin elədilər. 3 otaqlı mənzillə təmin elədilər. Ümumilikdə Bakının Ramana qəsəbəsində Natiq Tanrıverdiyevdə daxil olmaqla 50 nəfər gözdən əlilliyi olan şəxsə mənzillərin sənədləri təqdim edildi. Bildiyiniz kimi, Cənab Prezidentin müvafiq tapşırıqlarına uyğun olaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həssas əhali qrupdan olan şəxslərin mənzil təminatı həyata keçirilir. 2021-2025-ci illərdə bu proqram icra olunacaq. Və bu il isə 3000 nəfərin bu kateqoriyadan şəxslərin mənzillə təminatı nəzərdə tutulub ki, artıq onların bir hissəsi təmin olunub, proses ilin sonuna kimi davam etdirilir. Xatırladaq ki, bu il ərzində 160-dan çox gözdən əlil şəxsi mənzil verilib. İlin sonuna qədər isə 3000 şəxsin evlə təmin olunması planlaşdırılır. Hürü Əliyeva, Rüfət Əliyev, İTV Xəbər.